Xüsusilə hazırki dövrdə çevik və əlaqəli medianın rolu çox böyükdür. Bu sözləri Almaniyadakı səfirimiz Nəsimi Ağayev Berlində akreditasiya olunmuş türk və azərbaycanlı jurnalistlər ilə görüşündə deyib. Media mənsubları bir peşəkar olaraq xüsusilə son bir neçə ildə dünyada baş verən təlatümlü dəyişikliklər fonunda yazdıqları, söylədikləri hər bir sözün məsuliyyətini anladıqlarını bildiriblər. Azərbaycan və türk jurnalistlərinin əməkdaşlıq şəraitində işləyə bilməsinin faydasından danışıblar. Səfir Nəsimi Ağayev bu əməkdaşlığın sıxlaşma üçün əlaqələrin qurulması istiqamətində məsləhətlər verib. Sonda xatirə şəkli çəkilib. Berlindəki Alman Türk Jurnalistlər Birliyi, xüsusilə Azərbaycan Böyük Ərciliyi ilə ilişkilərini Sıkı tutmak istiyoruz. Bu arada tabii basın müşaviri ne teşekkür ediyorum. Organizeyi o hazırladı. Biliyorsunuz Azerbaycan büyük bir devlet, Türkiye de büyük bir devlet. Bunların gazeteci cemiyetleri hem Avrupa'da hem Türkiye'de hem Azerbaycan'da ortak çalışmalarıyla belli bir noktaya gelir ve haklı olunan konulardaki savlarıyla bu toplumdaki görüşleri daha olumlu olarak etkileyebilirler.